Salam, hər birinizi xoş gördük. Microsoft Excel web versiyasını kəşf etməyə davam edirik. Növbəti menyu data menyusudur və burada olan bəzi özəllikləri ümumi nəzərdən keçirəcəyik. Burada gördüyünüz kimi Get and Transform Data, Queries and Connections, Data Types, Sort and Filter, Data Tools və Outline adlı başlıqlar var. Və Get and Transform, yəni datanın əldə olunması və emal olunması adlanır. Burada siz şəkil yükləyib oradan datanı əldə edə bilərsiniz. Bəyəndiyim özəllik Power BI-dan datanın bura gətirilməsidir. Buna bu videoda qısaca baxacaq. Queries and Connections hissəsində bağlantılarınızı refresh, yəni yeniləmə, bağlantıların hansı query-lər və connection olduğunu görə bilirsiniz. Workbook links, yəni bu workbook-un başqa workbook-larla, yəni işçi fayllarla əlaqəsi varsa onu burada görmək mümkündür. Data types də maraqlı bir özəllikdir. Burada fərqli data tipləri üzərindən iş görmək olar. Məsələn, valyutalar var, coğrafiya var, stoklar var. Bunları fərqli ssenarilərdə istifadə edə bilərsiniz. Sort and filter hamımıza aydındır. Yəni, sıralama, filtrləmə, custom sort bunları görə bilərsiniz. Mənim hal-hazırda bəlkə burada gördüyünüz kimi custom sort edə bilərəm. Yəni, custom sort odur ki, yəni, spesifik bir sıralama məntiqi və s. Daha sonra Data Tools hissəsində Split Text to Columns var, məşhur bir özəllik. Flash Fill, yəqin ki, bunu da bilirsiniz, duplikatların silinməsi. Data Validation, bu da Excel istifadə edənlərə çoxdan tanışdır. Demək olar ki, eyni məntiqlə çalışır burada da. Və Analyze Data var. Analyze Data, yəni istifadə o zaman edilə bilər ki, siz datanı, belə deyək, özünüz kəşf eləmək istəyirsiniz və burada fərqli təkliflər var, 16 təklif var ki, siz bu məlumatlara görə bir datanı nəzərdən keçirə bilərsiniz, amma yenə də analiz edən sizsiniz, əsas inisiativ sizdədir və outline hissəsində də qrup sətirlərin və sütunların bir də ungroup özəlliyi var. Təbii ki, bunlara gələcəkdə ayrıca baxmaq olar. Mənə maraqlı olan iki özəlliyi sizinlə bölüşəcəm, çünki bizim əsas fokusumuz Power BI, onun istifadəsi olduğu üçün Microsoft 365 mühitində Power BI-ın Excel-lə inteqrasiyası çox maraqlıdır və siz icazəniz olan Power BI datasetləri üzərindən Excel-də müəyyən işlər görə bilərsiniz. Bunun üçün Data from Power BI deyib nə edirsiniz? Təbii ki, bunu seçirsiniz və Excel axtarıb tapır ki, siz hansı semantik modelə, yəni köhnə deyişi ilə data setə aksesiniz var və burada Insert Pivot Table deyə bilərsiniz və Insert Table deyə bilərsiniz. Mən insert table etsəm, burada Power BI servisdə olan həmin o cədvəl mənə burada təqdim olunur və siz ümumi seçim edib bütün sütunları Power BI üzərindən Excel-ə gətirə bilirsiniz. Və bu da faydalı ola bilər o zaman ki, siz yenidən o təmizlənmiş datanı emal etmək istəmirsiniz və istəyirsiniz ki, insanlar Power BI-da olan datanı Excel-də analiz etsinlər və s. Belə bir özəllikdən faydalana bilərsiniz. Digər bəyəndiyim bir özəllik isə ola bilər ki, işinizə yarasın. Bu da data type-lar ilə bağlıdır. Məsələn, Azərbaycan yazarkən geography seçdiyimiz vaxt belə bir kart əmələ gəlir. Və Azərbaycanın detalları qarşımıza çıxır və bu detalları da biz
bu şəkildə əlavə edə bilərik. Hər dəfə burada bir plus işarəsi olur. Deyəlim ki, biz nəyə baxmaq istəyirik? Meşə faizinə 14% imiş və s. Yəni, bu özəlliklər data menüsünda yer alıb və düşünürəm ki, əgər siz Excel-in desktop versiyasında bunları bilirsinizsə, imkan düşdükcə onlayn versiyada da və yaxud da web versiyada da bunları araşdırsanız faydalı olar. Qısaca data menüsü haqqında bu qədər. Növbəti videoda görüşənədək.